Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış 3 otaqlı mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalanın mərkəzində Heydər Parkının yanında. Şəxsi istifadə üçün təmir olunub yaşayışlı mənzildir. Bura mənzilin giriş qapısıdır. Mənzili daxil olarkən sol tərəfdə sanitar qovşaq yerləşir. Mənzilin sanitar qovşağı ayrı-ayrıdır. Mənzilin ümumi sahəsi 100 kvadratmetrdir. Qiyməti bazar qiymətindən çox-çox aşağı satılır. Bura mənzilin yataq otağıdır. Mənzil yeni tikilmiş 16 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir. Bura mənzilin kiçik uşaq otağıdır. Pəncərəsi mətbəxə açılır. Burada mənzilin qonaq otağı yerləşir. Bura mənzilin qonaq otağıdır. Gördüyünüz kimi geniş, işıqlı mənzildir. Bura mənzilin balkonu olub, bağlanılıb. Kombi sistemi burada yerləşir. Burada isə mənzilin mətbəxi düzəldilib. Mətbəxin döşəməsi stipo oldu. Mənzil 16 mərtəbəli yeni tikilmiş binanın 2-ci mərtəbəsində yerləşir. Ümumi sahə 100 kvadratmetrdir. 3 otaqlı mənzildir, kupçalı mənzildir. Mənzil bazar dəyərindən aşağı qiymətə satılır. Mənzilin qiyməti 85 min manatdır. Demək olar ki, mənzil təmirsiz qiymətinə satılır. Kupçalı mənzildir, kupça da əldədir. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıdakı qeyd olunan nömrəyə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.